Uşaklar kim için büyümeli? Torpaq üçün, müharibə üçün, dünya rahat yaşasın, Azərbaycan rahat yaşasın. Uşaklarımız bir xoş gün görsün. Bax, sənin kimi valideynlə olduğuna görə də biz qələbə çaldıq. Bax, bu cür başını uca tutursan və bu cür, sənin bu cür söhbətin, sənin bax bu cür danışığın bir şəhid atası kimi bütün Azərbaycana, bütün insanlara, insanlığa və deyərdim ki, bütün bax, bütün bu müsəlman dünyasına bir çağrışdır, həm də müsəlman dünyasına bir örnəkdir, nümunədir. Vallahi da böyütmüşük, kimi üçün?